Fevralın 5-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyinə, yəni Anamaya, Gəncə şəhəri Bağbanlar küçəsi 18 ünvanında yerləşən xarici dillər təmayüllü internat tipli Gimnaziya məktəbində söküntü işləri aparılan zaman silahın tapılması barədə məlumat daxil olub. Agentliyin mütəxəssisləri və Gəncə şəhər Baş Polis İdarəsinin Nizami rayon polis idarəsinin əməkdaşları tərəfindən həmin əraziyə baxış keçirilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polislər tərəfindən mühasirəyə alınıb. Agentliyin mütəxəssisləri tərəfindən aparılan əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd korroziyaya uğramış avtomat AKS və bir ədəd dolu daraqlı avtomat aşkar olunub və Nizami rayon polis idarəsinin əməkdaşlarına təhvil verilib. Silahın ətrafında 100 kvadrat metr əraziyə yer üstü, 215 kvadrat metr əraziyə isə yeraltı baxış keçirilib, heç bir təhlükəli əşya və qurğu aşkarlanmayıb.